Yenə həbs baş verib, əziz tamaşaçılar. Eyni ittihamlarla bunu Novator az çox gözəl verib. Yenə həbs, tanış ittiham. Deməli, mayın 20-də Bakıda həbs olunan blokçu Rəşad Ramazanova ittiham irəli sürülüb. O, satış məqsədi ilə qanunsuz olaraq küllü miqdarda narkotik vasitə saxlamaqda təqsirli bilinir. Sabunçu rayon məhkəməsi mayın 21-də Rəşad Ramazanov barəsində 4 aylıq həbs xətti imkan tədbiri seçib. 4 aylıq həbs qayd etmək imkan tədmini seçilibsə, deməli bu xüsusi ilə ağır cinayətdir ya da ağır cinayətdir. Satış məqsədi ilə qanunsuz olaraq küllü miqdarda narkotik vasitə saxlama ittihamı 5 ildən 12 ilədək müddətə azadlıqdan məhrum etmə cəzası nəzərdə tutdur. Hakimiyyəti kəskin tənqid etməsi ilə tanınan Rəşad Ramazunov eyni ittihamla 9 may 2013-cü ildə tutularaq 9 il müddətinə azadlıqdan məhrum edilmiş 2019-cu il martın 17-sində F sirincamı ilə azadlığa çıxmışdı. 1982-ci ildə doğulan Rəşad Ramazanov Bakı Dövlət Universitetinin Coğrafiya fakültəsinin məzunudur. Bu xəbər mən eşidincə şok oldum əziz tamaşaçılar. Dünən gəldim Bakıya və elə ilk qarşıma çıxan statuslardan biri bu oldu ki, Rəşad Ramazanovu həyat yoldaşını dediyinə görə aparıblar və xəbər yoxdu və heç bir halda Rəşəd Ramazanovun bu qədər ağır cinayət maddəsi ilə həbs olunacağına ehtimal etməzdim. Gerçəkdən Rəşəd Ramazanovu çox yaxşı tanıyıram. Rəşəd Ramazanov siyasi məhbuslardan biri olub. Rəşəd Ramazanov prezidentin e, deməli 2019-cu ildəki F selincəmli azadlığa buraxılıb, amma kifayət qədər sərt çizgidə sərt tənqidçi xəttdə də qalır. Amma sərt tənqidçi xəttdə qalmaq o demək deyil ki, adamı tutasan və narkobaron maddəsi ilə həbs edəsən. Yəni bunu bir dəfə eliyiblər. İkinci dəfə belə bir xəttin başladığını və yenidən Rəşad Ramazanovun kifayət qədər tanınmış ə, ictimai xadimidir və ə, sosial şəbəkələrdə sərt ə, statusları ilə tanınır <coughs> və bu Ə, son vaxtlarda da bir söhbətimiz olmuşdu. Bir müsahibə vermək istəyirdi. Təbii ki, mən də dəvət eləmişdim. Həm özünü, həm də təklif elədiyi bir adam vardı. Və belə mən gerçəkdən ciddi mənada Şokdoyan Vərhəşat Ramazanov bu həpsinnə təkcə siyasi məhpus deyil, həm də vicdan nəps olduğunu meydanə qoyur, ortaya qoyur. Yəni tənqidçi səsləri susdurmağın, belə susdurmağın nə mənası var ki? Niyə? Nə üçün? Elə hər status yazana götürüb 234-ün 4-ün üçünlə narkobaram martəsi. 5 ildən 12-ə dəiş. 4 ay həbsqəti imkan tədbiri. 4 ay həbsqəti imkan tədbiri ayrı-ayrılıqda bir tədbirdir və tədbir və ve kifayət qədər də sərt cəzan ödür. Yəni statuslağna görə, tənqidçi səsinə görə Rəşad Ramazanovu həbs eləmək, yəni kimin ağlının məsuludur? Anında siyasi məhbusdur adam, hətta vicdan məhbusu. E, ən elib nə iş görür? Tənqid etdiyinə görə adam tutdular və bu nə dəst xətti təzə-təzə adamları döyürlər, sorusuz sualsız adamların boğazına bıçaq çəkirlər, adamları təpinin altına salıb döyürlər, adamların bu mən indi bu gün bu vaxtda bu danışacağam. Ağıl almaz işgəncə verirlər. İndi də Rəşad Ramazanova 4 il həbs cəzası verildilər. Təzələndən Birdəmi gəlir o döyəm həbs olunanlar, birdəmi həbs olunacaq. Kəskin qınıram Rəşad Ramazanov, heç düşünmədən, heç bir də qeyd şərt olmadan azad olunmalıdır. Bugündən vicdan məxfusu hesab eləmək olar. Rəşad Ramazanov